Emin, Jalen'i xoşbəxt görmək istəyən bir aşiqdir. Emin'in sevgisi isə Jalen'in buza dönmüş ürəyini xəfif alov kimi əridir. Lakin Jalen'in həyatında Emin olsa da, bir dənə də olsun kəpənəyi yoxdur. Sevdiyinin bu arzusunu eşidən Emin, həyatında bircə günlük də olsa kəpənəyə dönüşməyi xəyal edər. Sirli bir qüvvə tərəfindən arzusu gerçəkləşən Emin'in gedəcəyi ilk yer sevdiyi qızın incə barmaqlarında rəqs eləmək olar. Jale yuxudan ayılar, kəpənəyi üstündə görüb onu tutub saxlayar və Emin gələnə qədər onu buraxmaq istəməz. Lakin o bilmir ki, Emin'in dönməsi üçün kəpənək gəldiyi yol ilə geri qayıtmalıdır.